Biz bugün böyük qayıdışın astanasındayıq. Bu çox şaxəli və geniş bir proqram olacaq. Bunu qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri müavini Fuad Hüseynov deyib. O bildirib ki, məcburi köçkün soydaşlarımızın işğaldan azad olmuş doğma torpaqlarına qayıdışı könüllü qaydada aparılacaq. Beynəlxalq təşkilatlar tərəfindən çoxsaylı sorğuların nəticəsi olaraq məcburi köçkün soydaşlarımızın mütləq əksəriyyəti öz doğma torpaqlarına qayıtmaq əzmindədir. Təbii ki, bu proses könüllülük əsasında aparılacaq. Biz əminik ki, cənab prezidentimizin də qeyd etdiyi kimi məcburi köçkün soydaşlarımız üçün işğaldan azad olunmuş doğma torpaqlarımızda cənnət məkanı yaradılacaq. Ora qayıtmaq hər bir keçmiş məcburi köçkün üçün bir fəxarət hissi olacaq deyə Fuad Hüseynov əlavə edib.